17 yaşın içindədir. Yəni bədii gimnast üçün kifayət qədər böyük yaşdır, amma gimnast meydanındadır və mübarizəsini davam etdirir. Dünən bu gimnast topla hərəkətlərdə 20,400 nəticə göstərdi. İplə hərəkətlərdə isə 22,700. Biz deyirik yaşlı 25-24 yaş bu. O deməkdir ki, daha da musiqini, hərəkəti yaxşı duymaq deməkdir. Diqqət yetirirsiniz, o hərəkəti icra edərkən sanki musiqini oxuyur. Lirik bir melodiya və bu melodiyaya xas olan bir kompozisiya sonluqda yaxşı alındı. Mojca və idmanlı.